Zəfər yürüşünün qəhrəmanlarından olan Famil Həsənzadənin doğulub boya başa çatdığı Kəbirli kəndində şəhidin xatirəsini əbədiləşdirən bulaq istifadəyə verilib. Toplantıda şəhidin ailəsi ilə bərabər rayon icra hakimiyyətinin nümayəndələri, şəhidin döyüş yoldaşları, kənd ictimaiyyəti iştirak ediblər. Öncə vətən uğrunda canını fəda edən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər 44 günlük zəfər yürüşünün Azərbaycan xalqına bəxş etdiyi qələbədən söhbət açıb. 2020-ci il sentyabrın 27-sində düşmən təxribatının qarşısının alınması üçün başlanan əks-hücum əməliyyatlarında Famil də ilk döyüşə girənlər sırasında yer alıb. Vətənimizin ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı, Xocavənd və Şuşa uğrunda gedən döyüşlərdə Famil öz qəhrəmanlığı ilə seçilib. Noyabr ayının 8-sində Şuşanın azad edilməsi uğrunda Xocalı rayonu Sığınaq kəndində gərgin döyüşlər zamanı Famil qəhrəmanca döyüşərək şəhidlik zirvəsinə ucalıb. Sentyabrın 27-sindən iki oğlum Həsənov Şamil Şirəstanoğlu, Həsənov Famil, Həsənzadə Famil Şirəstanoğlu, hər iki qardaş müharibəyə qatıldılar. Füzulidən tutmuş ta Cəbrayıl, Hadrut, Xocavənd, Şuşa uğrunda gedən döyüşlərdə Həsənzadə Famil şəhid olmuşdu, zəfər günündə. Mən balamla fəxr edirəm. Mənim balam gecəliyi qutardı, bircə gecə qonaq oldu. 20-sin, sentyabrın 27-sindən düz Füzuliyyət şüayətən getdi. Şuşanın alınmasında, bax, bugünkü gün zəfər günümüzdə şəhid olur. Allah bütün şəhidlərə rəhmət eləsin, məkanları cənnət olsun. Qeyd edək ki, Famil Həsənzadə döyüşlərdə göstərdiyi şücaətə və qəhrəmanlığa görə ölümündən sonra vətən uğrunda, döyüşlərdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə, Cəbrayılın azad olunmasına görə, Xocavəndin azad olunmasına görə, Şuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.